Biz bundan əvvəlki dərslərdə, lap əvvəldə demişdik ki, təklifi hökmlərin bir meyarları, əsasları, qaynaqları var. Yadda dərsdə demişdik, sübut mərhələsində. Yəni, hər hansı şəri Allah bir şeyə hökm etdikdə, onun xeyir və onun zərərinin nəzərə alaraq hökm edir. Yəni, meyarları var. Onların meyarı, xeyir və zərər meyarlar budur və sonra Allah gəlir orada iradə edir. Burada yenə də, bundan əvvəlki dərslərdə dediyimiz kimi, iki dənə məzhəb arasında fikir ayrılığı var. Bəzi məzhəblər deyirlər ki, Allah şəri hökmü insana hökm etdikdə, insana bir işə əmr etdikdə və yaxşı bir işdən çəkindirdikdə ədliyə məhzəbi, həmin dediyimiz mötəzlə və imamiyyə məhzəbi, onların inancı budur ki, onlar bu fikirdədirlər ki, şəri hökmlərin arxa planında zərər və xeyir, həqiqi olan zərər və xeyir yatır. Yəni, Allah əgər insana namaza əmr edirsə, deməli, o namazda bir xeyir var. O namazın bir məsləhəti var. Məsələn, Quranda da ayə var. İnnəssalata tənha anil fəhşə vəl münkər. İnnəssalata tənha anil fəhşə vəl münkər. Namaz insanı pislikdən çəkindirir. Və bunun bir xeyri budur. Pislikində məsələn çəkindirmək və yaxud da məsələn içki içmək, içki içməyin arxasında bir zərər olduğuna görə Allah insanı ondan çəkindirir. Yəni, bir növbə desək, fəlsəfəsi var, əsası var. Boş-boşuna Allah, yadınızdasa, lap əvvəl dərsdə demişdik, Allah insanı imtihan eləyəndə insanın xeyrini və zərərini nəzərə alaraq, işin xeyri və zərərini nəzərə alaraq onlara uyğun hökm edir. Məsələn, baxır namaza, gör namaz insanı pislikdən çəkindirir, bunun bir xeyri var və sonra iradə edir ki, onu vacib etsin. Və sonra gəlir o, həmin dediyimiz sübut mərhələsində etibar məqamına, yəni qanunləşdirməyə. Bunu Allah boş-boşuna, özü də burada, bir nədə bunu qeyd edək, buradakı xeyri və zərər həqiqi olan xeyri və zərərdir. Deməli, bu xeyri və zərərdə işin özündə həqiqətdə xeyri və zərər olur. Yəni, Allah gəlib bir işdə xeyir qoysun, Allah gəlib bir işdə zərəri meydana gətirsin. Namaz, məsələn, tutaq ki, əmr edir və namazda bir xeyir qoyub. Elə deyil, həqiqətən namaz xeyirdir. Namaz insan pislikdən çəkindirir. Həqiqətən, məsələn, pis bir işdə zərər var. Nəinki Allah bir işi nəzərə alıb və onda bir zərər qoyub, insan ondan çəkindirir. Özü bunu eləmir. Yəni, doğrudan da Allah insana elə bir şeyə əmr edir, elə bir şeydən çəkindirir ki, o işin arxasında, həqiqətən də o işin arxasında yaxşı və yaxud da pis bir xeyir və zərər var. Nəinki özü o xeyir zərəri onda qoyur. Bu incə nöqtədir, bunlara ard etməliyik.